Günümüzün əsas problemlerinden biri de sağlam gənc nesil, sağlam övlad yetiştirmekdir ki, bu valideynlerin karşısında duran en büyük meselelerden, bəzən də problemlerden biri olur. Belə ki, övladımızı müxtəlif xəstəliklərdən qorumaq, onun düzgün həyat tərzini təşkil etmək və düzgün yanaşmayla onu yetiştirmek bir çoxlarında suallar yaradır. Bütün bu suallara cevap tapmaq üçün Savad.com olarak biz indi pediatr Vadif Qarayev ile müsahibə edəcəyik, görək. Bugün en çok yayılmış virüslardan uşaqları necə qoruya bilərik, onları necə sağlam qidalandıra bilərik və ümumilikdə yetişən gənc nəsil sağlamdır mı? Vadif, mənim hoş gördük sizi. Tamam, hoş gördük. Sizin iş yerinizdə sizi salamlayırıq və burada istərdik ki, siz də bizim izləyicilərimizə bir çox məsələlərlə bağlı yardımcı olasınız. Başlayıb ondan ki, artıq mövsümü dəyişikliklər baş verir. Bir çox infeksiyalar, viruslar yayılır, uşaqlarda öz küləyə qızdırma, digər hallar yayılır. Bu kimi hallarda uşaqlar bəzən antibiyotiklərin hücumuna məruz qalırlar. İstər valideynlər tərəfindən, istər sahə həkimləri tərəfindən. Ondan başlayaq, bu hallarda nə etmək lazımdır? Uşağımızı necə qoruyaq və necə antibiyotiklərdən daha az istifadə edək? Mövsümlə bağlı indiki xəstəliklər təkcə bizdə yox, dünyanın hər yerində yayılır, hər il yayılır, hər mövsümün özünə uyğun xəstəlikləri var. İndi payız mövsümündən bağlı soyuqdəmə xəstəlikləri artıb. Tibbi dildə ona kəskin respirator xəstəliklər deyirlər. Qrip deyil, bir mənalı qrip tamam başqa bir xəstəlikdir. Amma bizdə məişətdə burnu tutulan da deyir qrip olmuşam, öskürək olan da, boğazı ağrıyan da tamam başqa bir xəstəlikdir. Çox ciddi ağırlaşma, ölümcül ağırlaşmaları olan və çoxsaylı insanları əhatə edə bilən, yəni epidemiyalar yaradan xəstəlikdir. İndi hələ çox şükür ki, bizdə hələ qrip yoxdur. Keçən il vardı, bu il yoxdur. Hələ ki, yoxdur. Kəskin respirator xəstəliklər daha yüngül gedişlidir, ağırlaşmaları ağır deyil, test sağalır, müalicə test tabi olur. Valideynlər gərək bilsin ki, antibiyotik qızdırma dərmanı deyil, öskürək dərmanı deyil, soyuqdəyməni canından çıxardan dərman deyil. Antibiyotiklə hərfi mənası həyat əleyhinə deməkdir. Yəni, xəstəliyi yaradan bakteriyaların həyatını məhv eləmək üçündür. İndiki soyuqdəymələrdə bakteriya yox, xəstəlik törəcilər müxtəlifdir. Viruslar var, bakteriyalar var, parazitlər var. Onu adi insanlar bilməz. Amma virusun törətdiyi xəstəliklər antibiyotik heç bir şey eləməyəcək. Əksinə, artıq mikroorqanizmi, yəni ki, xəstəlik törədicini yox, makroorqanizmin insanın həyatına mənfi təsir göstərəcək. Daha çox mədə-bağırsaq sistemini pozur, nəzarətsiz, yerində təyin olunmayan antibiyotiklar. Bir də immun sistemi mütləq zəiflədir, yəni xəstəliyə müqaviməti zəiflədir. Ona görə valideynlər apteklarda məsələn fikir verirəm, soruşur, boğaz ağrıyır, uşağımı nə verim? Azı 3 dənə antibiyotik yan-yana qoyur aptekdəki satıcı. Qətiyyən yol verilməz. Qəti antibiyotiki ancaq həkim təyin edəcək, mütləq. Orada həm də xüsusi müayinələr var. Hansı antibiyotik təyin olunsun və nəyə qarşı təyin olunsun? Körkaranə antibiyotiklərin təyinatı yol verilməzdir. İstər həkim tərəfindən, yəni virtual olaraq, onlayn konsultasiyalar, həm də apteklərdə satışı qəbul olunmamalıdır. Doktor, ümumilikdə bu xəstəliklərin müalicəsi və profilaktikası ilə bağlı nə kimi iş görülməlidir və valideynlər necə övladlarını qoruya bilərlər? Bağçaya gedən uşaqlar var, məktəbli uşaqlar var ki, kütləvi yerlərdə olurlar. Necə övladımızı qoruya bilərik? Bu saat istənilən bağçaya gedək, istənilən qrupda qrupun yarısından çox xəstədir. Həm valideyn günahkardır, həm də bağça rəhbəri günahkardır. Valideyn ona görə günahkardır ki, xəstə uşağını bağçaya aparmamalıdır. Nə olacaq? Həmin uşaq keç sağalacaq mütləq, ağırlaşma olma ehtimalı həddindən artıq yuxarı olacaq. Yəni, bu həmin uşağın özünə olan ziyandır. İkinci, bəlkə də ən əsası, sağlam uşaqları yoluxduracaq. Bu, qətiyyən yol verilməlidir. Valideyn bir mənalı bilməlidir ki, uşaq xəstədirsə, uşaq kollektivinə getməməlidir, bağçaya məktəbə getməməlidir. Amma valideynlərin bir arqumenti var. Evdə qalsam, həmin gün qazancımdan oluram. Qətiyyən qəbul olunmazdır. Çünki həmin valideyn qazancından olmamağı başqasının uşağının sağlamlığı hesabına yaranmamalıdır, əmələ gəlməməlidir.
Bakça rəhbər, məktəb rəhbəri də günahkardır. Xəstə uşağı qəbul eləməmədilər kollektivə. Ən çox da indi mövzulə bağlı xəstəliklər yayılıbsa, istənilən bağçada tibb personalı var. Hətta özəl bağçaların bir çoxunda həkim var. Yəni, səhər bağışı deyirlər, onunla keçirilməlidir uşaq və xəstədirsə mütləq geri qaytarılmalıdır. Bu mütləqdir. Bunu biz illərdir deyirik, alınmır. Mən həm həkim olaraq həm valideyni qınayıram, həm də bağça məktəb rəhbərliyini qınayıram. Xüsusən bağça uşaqları yaşı az olduğuna görə xəstəliyə yoluxma ehtimalı həddindən artıq yuxarıdır. Yaşın çox böyük əhəmiyyəti var. Yəni, müqavimət aşağıdır. Onda çox uşaq çox yoluxacaq, bu mütləqdir. Bu bir, yoluxmamağın bu yolu. İkinci bir yolu, bilirsiniz, hamı immunitet deyilən bir şey var. Hamı ondan danışır. İmmunitet çox mürəkkəb bir sistemdir. İndi valideynlərə müraciət edib demək istəyirəm ki, indi bizim aptek şəbəkəsində immuniteti gücləndirmək adıyla satılan heç bir dərmanın faydası yoxdur. Vaxt itirməsinlər, maddi baxımdan ziyana düşməsinlər, lazım deyil, almasınlar. Amma bədənin müqamətini gücləndirmək üçün sağlam həyat tərzi çox mühümdür. Birinci yeməyi, menyu. Uşaqların gündəlik menüsünde mütləq meyvə təyəvvəz bol olmalıdır. Bu mütləqdir. İndiki mövsümü xəstəliklərlə bağlı maye çox qəbul eləməlidir. Adi su. Adi su. Tək ki, evdə, ev şəraitində analar, şirələr filan hazırlaya bilərlər. Amma marketdə satılan rəngli, qazlı içkilər qəti qadağandır. Bunu gərək bilək. Heç bir faydası yoxdur. Əksinə ziyan eləyəcək uşağın sağlamlığına. Ev şəraitində ana nə bacarırsa onu hazırlasın. Meyvə, tərəvəz, maye, ət vacibdir. Böyüyən orqanizm üçün çox vacibdir. Həm də müqaviməti gücləndirir. Gün aşırı da olsa ət yeməkləri gərək yesinlər. Hava. Havada gəzmək çox vacibdir. Mən fikir verirəm küçədə. Çıxardır valideynlər uşaqlarını havaya, amma ağzını burnunu az qala iki qat şərtlə bağlayırlar. Hava almağa çıxıb da bu uşaqda burnunu heç olmasa bağlamadı, qoy nəfəs alsın. Bu çox vacib bir şeydir. Bizdə soyuğa münasibət çox bir qəribə münasibətimiz. Hava bir balıca soyuyan kimi bayıra çıxmaq olmaz. Soyuğa da öyrətmək lazımdır uşaqları. Bu istənilən hava şəraitinə, iqlim şəraitinə öyrətmək lazımdır. Lap körpə yaşlarından. Və deyim, doğum evindən çıxan gündən körpə havaya çıxarılmalıdır və havaya öyrəşdirilməlidir. İstənilən hava şəraiti. Çıxartmırıq. Çıxıtmırsa evdə uşaq olduğu otağın havası çox tez-tez dəyişdirilməlidir, mütləq. Yəni, təmiz hava ilə nəfəs almalıdır uşaq. Növbəti indiki xəstəliklərlə bağlı insanların çox sıx toplaşdığı yerdə uşaqlar getməməlidir. Mümkün qədər. Yəni, çox ciddi bir tələbat yoxdursa, zərurət yoxdursa, insanların sıx toplaşdığı yerlərə, ictimai yerlərə uşaqlar getməsin. Yaxşı olar ki, duş qəbul eləmək lazımdır, su terapiyası deyirlər, ilıq duş, məsələn, gündə iki dəfə iş olmaz, axşam səhər qəbul eləsin. Və nəhayət yox, bunu birinci deməli idim, insanın ən çirkli əzası əllərdir, xüsusən uşaqların. Böyük adam heç olmasa bilir, əlini hara vurmaq olar, vurmaq olmaz. Amma uşaqlar bilmir. Ona görə əllər tez-tez yuyulmalıdır. Mütləqdir, vacibdir, zəruridir. Körpədirsə, valideyn özü yumalıdır. Sonra o vərdişi aşılamalıdır ki, mütləq, hətta evdə olsa belə uşaq, o oyuncaqlarla və s. oynayandan sonra mütləq əllərini yusun. Çox var, çünki o xəstəlik törədici yapışır əllərə. Bu mütləqdir, çox vacibdir. Vərdişi varsa artıq, məsələn, bayırdan gələn uşaq birinci keçməlidir əllərini yumağa, mütləq. Sonra qoruyucu maskalar haqqında çox danışılır. Mən də görürəm şəhərdə ağzını burnunu bağlayıb
Əslində sağlam adam qoruyucu maska daşımamalıdır. Xəstə daşımalıdır qoruyucu maskanı. Özü də yenə burunla nəfəs almaq şərtindən, yəni burnu bağlamağın mənası yoxdur. Yaxşı olar ki, xəstə insanlar ictimai yerlərə getməsinlər, xüsusən ictimai nəqliyyatdan istifadə eləməsinlər. Çünki bir dəfə asqırmaqla azı 10-12 nəfəri yoluqduracaq. Bu mütləqdir. Amma özünü, ətrafı qorumaq üçün qoruyucu maskalardan istifadə edə bilərlər. Doktor, bugün uşaqların ən çox əziyyət çəkdiyi xəstəliklərdən biri də onurğa əyriliklərdir. Və bildiyiniz kimi, xüsusən də məktəbli uşaqların bu ağır kitab yükü var, düzgün olmayan qamət, həmçinin telefonla, planşetlə oynayan uşaqların ki, o əyilərək ona baxması, bu böyük problemdir. Necə vaxtında aşkarlamaq olar ki, bu uşaqda onurğa əyriliyi var və kimə müraciət etmək lazımdır? Bundan valideyn necə şübhələnə bilər? Uşaq doğulan kimi ortoped baxışından keçməlidir. Ortoped müayinəsi fərqlidir, pediatr müayinəsi fərqlidir. Yəni doğulan kimi internetdə var, valideynlər axtarıb tapmalıdırlar. Ortoped müayinəsindən keçməlidir. Sonra yaş artdıqca müxtəlif mütəxəssislərin müayinəsindən keçəcək. Tək 6 aylığından uşaq oturmağa başlayır artıq. Otura bilmirsə, 9 aylığından durmalıdır artıq. Durmursa, dirəşmirsə, 1 yaşından yeriməyə başlamalıdır, yerimirsə, təkcə pediatr baxışından yox, artıq travmatolog, ortoped baxışından da keçməlidir. Sonra yaş artdıqca, məsələn, onurğa əyrilikləri bu uşaqların həm yerişində problem olur, normal yerimir bu uşaqlar, həm də tutaq ki, çiyin bu və digər tərəfdə əyilir, düşür. Yəni, qamət kənardan baxanda qamətində diqqətli valideynlər hiss eləyirlər onu. Amma birinci mütləq gərək həkim yoxlasın, şübhəsi varsa göndərsin müayinəyə. Gəlirəm məktəb yaşına, 6 yaşında çox vacibdir. Uşaqlar həm ortoped müayinəsindən keçsinlər, həm göz, görmə mütləq yoxlanılmalıdır, həm eşitmə mütləq yoxlanılmalıdır. Ki, məktəbdə özünə lazım həm görməsi normal olsun, eşitməsi normal olsun, həm də düzgün otura bilsin. Niyə artıb? Son vaxtda fikir verirsinizsə, kalsium deyilən bir element var. Məsələn, qəbula gələn 10 nəfərdən 9-u kalsium istəyir. Apteklərə girsək, 10 nəfərdən 9-u kalsium istəyir. Belə korkorana kalsium preparatı vermək qəbul olunmazdır. O gərək müayinəsi var, qanda müayinə olunacaq. Azdırsa, defisiti varsa mütləq gərək onu kompensasiya edək, defisiti. Yəni, onu həkim deyəcək. Valideynlər gərək öz başına bu işlə məşğul olmasınlar. Düzgün oturma qaydalarını evdə, ailədə mütləq aşılamaq lazımdır. Məsələn, məktəbə gələcəksə, əslində, evdə də uşağın gözünlə masanın, tək o kitab dəftərin, qoyulduğu masanın arasındakı məsafə ortalama 30 cm olmalıdır. Amma heç evdə də düz oturmur uşaqlar. Valideynin günahı nədir? Hər şeyi qoyur o məktəbin boynuna. Təsəvvür edin, evdə bir uşaq düzgün oturmağı öyrədə bilmirsiniz desən, məktəb, sinifdə 30 uşağı müəllim necə öyrətsin axı? Əslində, müəllim də öyrətməlidir o heç. Amma qarşılıqlı iddiamlar var. Valideyn deyir, müəllim öyrətsin, məktəb deyir, valideyn öyrətsin. İkisi də öyrətməlidir mütləq. Düzgün oturma vərdişi yaratmasaq, əyiləcək. Çünki böyüyən orqanizmdə, sadə dildə desəm, sümüklər hələ bərk döyür. Mütləq əyiləcək. Qamət bozunluqlarını görəcək. Bu baxımdan həm valideynlər böyük məsuliyyət daşıyır, həm də məktəb, pedagoji kollektiv. Əgər yenə təkrirəm, uşağın oturuşunda, duruşunda, yerişində balaca da olsa, kiçik bir pozunluq görürsünüzsə, xoşunuza gəlmirsə, ortopedə mütləq müraciət etmək lazımdır. Yeri gəlmişkən vitamin D məsələsi var, son vaxtlar çox dəbdədir. Açıq, mən bilmirəm, bu niyə belə defisit oldu birdən, özü də birdən.
Tutak ki, vitamin D'ni qabaq, bundan ancaq pediatrlar məşğul olurdu. Raxit filan xəstəliyi var uşaqlarda. O çatışmayanda raxit başlayır. Amma indi demək olar ki, praktik təbabətin bütün mütəxəssisləri yoxlayır onu. Və tibbi izahı da var. Vitamin D və balıq yağı. Vitamin D də kalsium kimi müayinə olunmamış qətiyyən vermək olmaz. Müayinə, yəni müalicə məqsədindən qətiyyən vermək olmaz. Tutaq ki, profilaktik məqsədlə uşaq həyatının 3-cü həftəsindən 2 yaşına qədər profilaktik məqsədlə verilir və verilməlidir. Amma müalicə məqsədindən mütləq vitamin D təyin olunmalıdır, miqdar. Defisit var, varsa kompensasiya olunmalıdır, yoxsa çünki kalsiyə izafi olanda, yəni kontrolsuz istifadə olunanda vitamin D də böyrəklərdə ciddi problem yaradır və görsənir bu. Balıq yağına gələndə hamı istəyir. Qabılda da istəyirlər, aptekdə də istəyirlər. Burada mən daha çox televiziyalardakı reklamı günahlandırardım. Qəribə bir paradoks var. Bizim insanlarımız nədənsə televiziyadakı hansısa bir aparıcının, hansısa bir müğənninin, nə bilim, tanınmış bir simanın dediklərinə anında inanır. Amma həkimə inanmır. Balıq yağının işlədilməsində tibbi göstəricilər var. Tək görməsində problem varsa, intellektində problem varsa və s. Amma kütləvi olaraq hamıya balıq yağı verək, bu düzgün deyil. Ondansa bir mənalı səslənirəm valideynlərə, balıq verin uşaqlara. Həm ətini yesin, həm də ki, oradakı balıq çox təbiidir, həddindən artıq. Aptek şəbəkəsində satılan balıq heç biz bilmirik, yaxı, kimdir onun istehsalçısı, hansı balıqdandır o, çünki balıqlar ağır metalları özündə çəkir. Çox ağır xəstəliklər yaradır o. Həm allergendir, çünki texniki işlənmədən keçib filan. O baxımdan mən baykot eləmək fikrində deyiləm tək balıq yağının satışını. Amma mənə balıq yağı ver, nə üçün soruşursan deyir bilmirəm, hamı verir, mən də verim. Git balıq ver, də nə olacaq ki? Balıq var axı bizdə. Yaxşı olar ki, balığın özünü versinlər. Sonra qamət pozunluğuna düzdür. Bəzi həkimlər bunu qəbul eləmir, amma çanta böyük problemdir bizdə. Təsəvvür edin ki, qanunla sanitar gigiyenik norma var. 10% uşaq çəkisinin 10% qədər ağırlığında olmalıdır. Amerika Pediatriya Akademiyası var, onların göstəriciləri daha aşağıdır. 10%-dən daha aşağıdır. Məsələn, tutaq ki, 6 yaşında uşağın çəkisi olacaq 22 kilo, belə deyim. Onda çanta içindəkilərlə bir yerdə 2 kilo, 2 kilo, 200. Bundan artıq olmaz. Çanta kürəyi sağda və solda eyni cür əhatə eləməlidir. Çanta aşağı çanağa qədər düşməlidir. Yəni, uşağın kürəyi sağa və sola, önə və arxaya əyilməməlidir. Bu mütləqdir. Əslində, çantanı daşımalıdır uşaq. Orada bir psixoloji məqam var. Çünki o belində daşıdığını gərək əhəmiyyətini anlasın. Nədir daşıyır? Çünki böyüdükcə o yük yaddaşı deyimdə, o yaddaşında qalır uşağın. Yəni, təhsildə uğurlar, filanlar. Psixoloji baxımdan bunu mən belə izah eləyərdim. Amma başqası daşıyacaqsa alınmır da o. Bizdə bu məsələ hələ də həllini tapmır. Düzdür, bu ilə işitdim ki, mən iki yerə böləcəklər, bir yarım ildə bir kitab, başqa yarım ildə başqa kitab, yəni yüngül olacaq filan. Elektron kitab variantı da var. Mən ona bir mənalı hə demirəm, çünki körpə uşaqlar saatlarla monitorda oturma biraz qəbul eləmirəm. Amma çanta ağırdırsa biz oradan mütləq çıxış yolu tapmalıyıq. Bu mütləqdir. Valideynlərin ən çox şikayət elədikləri nədir? De ki, birinci sinif üçün filan dərsliklər var, alınır. Məktəb başlayan kimi əlavələr başlayır. Köməkçi vəsaitlər.
Çok maraqlıdır ki, bir məktəb o vəsaiti aldırır, başqa məktəb aldırmır. Hələ konkret bir məktəbin bir sinfində müəllim aldırır vəsaiti, o biri sinfində aldırmır. Bu, belə bir xaotik qarma-qarışıq bir vəziyyətdir. Buna bir dəfəlik son qoymaq lazımdır. Ya da məsələn, bəzi ölkələrin təcrübəsini istifadə eləmək olar ki, kitabı daşımasın uşaq, məktəbdə oxudu, məktəbdə qalsın, evə gəldi, evdə oxusun, evdə qalsın. Əlavə vəsaitlər də həmçinin, niyə daşımalıdır axı bunu? O baxımdan çanta ağırlığı, yenə təkrarlayıram ki, bəzi həkimlər onu qəbul eləmir, amma fakt axı ki, qamət pozğunluğunun bir səbəbi də budur. Boy artımına təsir edir mi? Boyunu balacası boy artımına demezdim. Yok, boy artımına bilmem de sualımız olacaqsa o barədə danışarıq. Ama daha çok təsəvvür edin ki, aylarla kürək bir yarısına ağırlıq düşür. Yenə təkrar edirəm ki, bu böyüyən orqanizmdir, mütləq onu əyəcək, mütləq əyməlidir. Amma deməzdim ki, skalyozların, yəni qamət pozğunluğunun əsas səbəbi çantadır. Səbəblərdən biri də budur. Doktor, istəyirəm həm də ona toxunaq ki, onurğa əyriliyi orqanizmdə başqa hansı fəsadlara yol açır? Dərəcələri var skalyozun. Ağır dərəcədə onurğa sütunu ha tərəfə əyilirsə, məsələn, döş qəfəsindəki orqanları həmin tərəfə çəkir. Tək ki, bronx sağa əyilibsə, sağa sıxılacaq bronx. Biraz da ürəyi də özündən aparır o tərəfə. Təbii ki, onda bronx ağciyərin fəaliyyətində, ürəyin fəaliyyətində problemlər çıxacaq. Söhbət təkcə estetik pozğunluqdan gedmir. Fiziki, bəli, görüntüdən gedmir. Daxili orqanlarda yerini dəyişəcək. O qamət pozğunluğunun dərəcəsindən asılı olaraq ağır dərəcədə əlbəttə ki, ağır yer dəyişmələr olacaq. O baxımdan gərək vaxtında mütləq təyin eləyək. Ara bir bilməm, siz də bəlkə görürsünüz, internetdə çox ağır onurğa əyriliklərini paylaşırlar. Adam belə mətəl qalır ki, indiyənə kimara baxırdın ki, o boyda əyilib. Əlbəttə ki, bunu vaxtında eləmək olar da. Düzdür, bilirsiniz nə tərdir? Bizim əhali hələ də internet əsri olsa da, hələ də irili xırdalı. Bütün problemlərdə günahı həkimdə görür. Yox, düzgün deyir. Mən dedim, həkimlər vaxtaşırı yaşından asılı olaraq protokol qaydasında müxtəlif mütəxəssislərin baxışından keçməlidir uşaqlar. Amma uşaq ailədə daxı bütün 24 saat valideynin gözünün qabağındadır. Həkim ona bilə bilməz axı. Məsələn, mən bugün yoxladımsa, bir ay ərzində növbəti yoxlamaya qədər nə olacaq, onu həkim bilə bilməz. Onu ancaq valideyn bilir. Və bu baxımdan ona diqqətli olmalıdır, məsuliyyətli olmalıdır. Haqlı, haqsız, şübhəsi varsa mütləq həkimə müraciət eləməlidir. Doktor, bir də fikir verirsiniz sizə gənc nəsildə biraz cırlaşma gedir sanki ki, boy balacadır, çəki normadan aşağıdır və insanlar da sanki bir dəb halını alıb daha çox qız uşaqları incə olmağa üstünlük verirlər. Ümumiyyətlə, bu cırlaşmanın səbəbi nədir? Boy normativləri niyə lazım həddə deyil? Artıq çəki daha çox qidalanma ilə bağlıdır. Şirniyyat dövrümüzün bəlası. Elə bir uşaq yoxdur ki, şirniyyat sevməsin. Qeyri-mümkündür bu. Amma bunu izafi gündəlik menüsünda normadan artıq deməyim, yəni ki, bütün günü bu uşaq şirniyyat yiyəcəksə, mütləq çəki artıqlığı yaranacaq. Bu mütləq. Çox qəribədir ki, məsələn, xanımlar özləri artıq şəkildən xilas olmaq istəyirlər, özləri üçün menyu düzəldirlər. Yəni, özü şirniyyat yemir, amma uşağına şirniyyat hazırlayıb verir hər gün. Olmamalıdır. Sonra yenə dövrümüzün bir bəlası var, fast foodlar. O qidalar düzdür, tez hazırlanır. Məsələn, siz təsəvvür edə bilərsiniz ki, o nə kartof qızartmasıdır ki, 2-3 dəqiqə hazırlanır. Amma ailələrdə azı yarım saat gərək onu hazırlayasın. Deməli, keyfiyyət o yağ deyil. Hələ kartofun özü nədir, mən bilməyəm. Mənim məsələn bir fikrim var. Elə bir insan yoxdur ki, qadınlı, kişili, oğlanlı, qızlı kartof qızartmasını hazırlamağı bacarmasın. Qeyri-mümkündür. Ən sadə yeməkdir də. Amma bunu evdə hazırla da. Mütləq gərək o kartofil free olsun orada. Bu azmış kimi fast food məkanlarından topuş uşaqların şəklini çəkirlər, paylaşırlar. Biz filan yerdəyik. Bir mühüm məsələ var. Köklü
heç vaxt sağlamlıq göstəricisi sayıla bilməz. Aralıq da elə. Yəni fiziki parametrlər tamam başqadır, ya çatır, ya da əzafidir. Amma sağlamlığın öz parametrləri, o qədər arıq uşaqlar var ki, bir ildə bir dəfə soyuq dəymə tutunur. O qədər toplu uşaqlar var ki, hər həftə xəstələnir. Yəni bu bax, fast foodları bir mənalı qadağan edirəm. De ki, mən eləmirəm təbabət qadağan edir. Avropanın bir çox ölkələrində fast food yeməkləri istehsal qadağandır. İstehsal qadağandırsa istehlak da olmayacaq. Amma bizdə bu hələ qeyri-mümkündür. Məsələn, son vaxtlar dünya təbabəti fast food yeməklərindən onkoloji problemlər yarandığını dəfələrlə vurğulayırlar. Ki, valideynlər özünə gəlsin. Ki, övladın istəmirsən onkoloji hansısa problemlərinə əziyyət çəksin, bu yeməkləri vermə də. Diabetə meyilli yaranır və olur da. Sonra mədə bağırsaq sistemini pozulur mütləq. İnsulin sintezi var. Sonra ürək damar sisteminə mütləq mənfi təsir eləyir, mərkəzi sinir sisteminə mütləq mənfi təsir eləyir. Bu yeməklərdən uzaq olmaq lazımdır. Əslində, bayaq dedim, uşaq menüsünda keyfiyyətli və tez həzm olunan yeməklər olmalıdır, ilin fəslindən hasta olmayaraq. Amma izafi çəki yaradacaq ümumiyyətlə qabul olunmamalıdır, eləməməlidirlər. Gəlirəm boya. Bu da son vaxtlar valideynləri çox narahat edir. Açıq mətbuatda oxuyuram ki, bizdə boy artımında problem var falan. Amma bilmirəm, bir praktik həkim olaraq mən vəziyyətin kritik olduğunu deyə bilmərəm açığı. Ölçürük, bizdə də var. Boydan qalmada irsi faktor var. Məsələn, əslində uşağın boyunun ölçülməsi xüsusi bir formula var. Valideynlərinin boyu, atanın boyu, ananın boyu, onu müəyyən əmsələ vururlar, verirlər, sonra uşağın boyunu ölçürlər. Tək ki, irsi olaraq bu uşağın boyu aşağıdırsa, kiçikdirsə, burada problem yaratmanın mənası yoxdur. Belə yaranıb, təbiət belə yaradıb. Amma tibbi səbəblər də var. Qalxanvari vəzin bəzi hormonları var. El arasındakı zob falan deyirlər, zob deyil o. Yani xüsusi boy hormonu var, başqa hormonlar da var. Əgər boydan qalırsa uşaq, tibbi səbəb olaraq biz o hormonları yoxlamalıyıq, mütləq. Yerindədirsə, suyunu bunun boyunu artırmağın mənası yoxdur. Yox, defisit varsa ona görə kompensasiya eləyək, mütləq. Burada da yenə qidalanmanın çox böyük əhəmiyyəti var, təmiz havada olmanın çox böyük əhəmiyyəti var. Bayaq yadımdan çıxdı o xəstəliklərdən qorunmaq üçün. Hipodinamiya deyirik, hərəkətsizdir. Yəni, bütün günü uşaq yapışır kompüterə, telefona. Bu da dövrün bəlasıdır. Bundan qurtulmaq, xilas olmaq lazımdır. Maksimum çalışmaq lazımdır ki, uşaq hərəkət eləsin. Çünki uşaq orqanizmi, yenə təkrar ki, böyüyən orqanizmdə hərəkətdə olmalıdır. Həmişə hərəkətdə olmalıdır. Boyla bağlıdır, hərəkətdə olmalıdır. İdmanla məşğul olmalıdır uşaq. Tək ki, bizdə mən bir ifadəm var, 6 yaşında uşaqda niyə eyni işləyini düzəltmək istəyirsiniz? Olmayacaq hələ. Yəni, tək ki, bir sinifdə 30-35 uşaq varsa, bunun hamısının diqqət, konsentrasiyası, qavrama qabiliyyəti, yaddaşı qətiyyən eyni ola bilməz. Eyni olmağı da bir bəladəsində, ya aşağı, ya yuxarı da fərqli olacaq. Amma flankəsin uşağı belədir, sən də belə ol, düzgün deyil. Həm biz psixoloji baskı eləyirik, həmin uşağı, o mütləq həmin hamının sevdiyi immunitet sözü var, onu salacaq aşağı. Həm də ki, dərsdən gələn kimi sən yenə də bunu oturdursan ki, mütləq otur dərslərini hazır və bu haçan hərəkət eləyəcək. Hərəkət eləməlidir bu uşaq. Bu uşağın uşaqlığını əlindən almaq olmaz. Yəni ki, bir əyləncəsi olmalıdır, sevdiyi oyunlar olmalıdır, fiziki hərəkətlərlə müşahidə olunan. Bu çox vacibdir. Olmayacaqsa, bütün gün oturacaqsa saatlarına, onda boyunda da, çəkisində də problemlər olacaq. Bu mütləqdir. Yəni, təhsili uşağın sağlamlığını təhsilə qurban vermək olmaz. Müəyyən bir yaş var, o yaşdan sonra həvəsi varsa oxuyacaq. Mən təhsilin əleyhinə olan insan, təsəvvür edə bilərsiniz, həkim təhsilin əleyhinə olsun. Qətiyyən yox. Əslində, 2-50 istəyirəm ki, bizim uşaqlar yaxşı oxusun. Amma təcrübə göstərir ki, hər gün, hər il təhsili biz uşaqların sağlamlığını atırıq, arxa plana öncə təhsil, elə deyil. Uşaq sağlam olmalıdır ki, yaxşı oxusun da. Hələ evə gələn kimi kitab dəftəri oturtmağa bir yana, tək ki, xoşu gəlir, gəlmir, müxtəlif dərnəkləri aparırlar. Nədənsə
istedadı ki, rəssam kimi, rəsm çəkməyə talantı var, istedadı var, musiqi istedadı. Bu wunderkind deyirlər, o bəzi uşaqlarda olur. Anadan gəlmə istedadı var, onu kütləviləşdirmək lazım deyil. O həvəs 11-12 yaşından sonra bilinəcək uşaqdan. Mütləq. Məsələn, körpə bir 3 yaşında uşaq, siz bir karandaş verin, rəngli karandaş verin, özünün anladığı şəkildə nəsə çəkəcək, mütləq. Valideyn də sevinir ki, uşağın nəsə çəkdi. Amma bu, hələ rəssam olmaq deməkdir. Bunu sonra məktəbə gedən kimi əlindən darta-darta rəsm dərnəklərini aparmaq düzgündür. Olmaz. Ya da musiqi istəyədə ola bilər var. Təki adi bir taxtanı götürüb, nağara kimi istifadə edəcək, nəsə bir ritm alınacaq. Amma bu demək deyil ki, bunun musiqi istedadı var. Yəni, fiziki baxımdan yenə uşağın vaxtının əlini qatıyan qabul olunmazdı, yox. Zorakılı olacaq, başa düşürsünüz. Yenə biz bir valideyn iqaizmi var, ya valideyn istəyi var. İstəyirik ki, uşağımız, mən soruşuram analardan, niyə istəyirsən, niyə elə aparırsan, ora bura çəkirsən, deyə istəyirəm ki, uşaq qabiliyyətdə, ay qızım, bunu yaradan belə yaradıbsa, sən suyun ona necə qabiliyyət yaradacaqsan? Alınmaz belə. Yəni, bunlar çox vacibdir uşağın sağlamlığı. Həm şəkisində, həm boyunda, həm xəstəliklərə müqavimətində çox vacib şeydir. Məncə, uşaqları çox incidirik biz, həddindən artıq. Yəni, mən valideyn olaraq istəyim budursa, mənim evladım belə olmalıdır. Olmayacaq, olmur. Əslində, bu saat elə bir valideyn yoxdur ki, uşağının yeməyindən gileyli olmasın, şikayətçi olmasın. 10 ananı danışdırsaq, onu da deyəcək, yaxşı yemir. Tibbi səbəblər var iştahsızlığın, pis yeməyin tibbi səbəbi. Məsələn, anadan gəlmə ürək qüsurları var, sonra mədə bağırsan anadan gəlmə qüsurları var, sonra qan azlığı var. Sonra ən çox yayılmış qurd xəstəlikləri var. Bunlar tibbi, yəni başqa səbəblər də var. Bunlar tibbi səbəblərdir. Amma hamısında tibbi səbəb ola bilməz axı. Sadəcə biz düzgün qidalandırmırıq. Bu tibbi səbəbləri həkim tapacaq. Da kəmi şikayətlə gəlirsə, uşağım yaxşı yemir, çəkisini artırmır falan, biz o istiqamətdə müayinə eləyəcək. Varsa tapır onu və aradan qaldırır. Yox, yoxdursa ana ya düzgün qidalandırmır, yəni bir tərəfli qidalandırır, hər gün eyni yeməklər. Məsələn, siz elə bir uşaq tanıyırsınız ki, makarona həvəsi olmaz. O makaronda nə sirri quda varsa hamısı istəyir. Xəmir daxın. Olmayacaq. Bunu hər gün, hər gün düzgün deyil. Yəni bir tərəfli qidalanma var. Menyu çox tərəfli olmalıdır. Orada zülallar, yağlar, karbohidratlar lazım qədər olmalıdır. Ya da gəlirəm suala. Tutaq ki, ana istəyir ki, boşqabda nə qədər varsa o hazırla, hamısını yesin, yeməyəcək. Bugün yeyibsə, sabah yeməyəcək. Bir vacib məsələyə toxunacağım, bir indiki uşaqlar anlayışı var. Mənim təcrübəm imkan verir ki, məsələn, 30 il, 40 il əvvəlki uşaqlardan indiki uşaqların müqayisəli tamam fərqlidirlər. Tamam, həm sağlamlıq baxımından, həm davranış baxımından, həm psixikasının inkişafı baxımından. Siz baxın, 3-4 yaşlı uşaqlar dök bu kompüteri yığıb sökə bilərlər. Amma 30 il bundan qabaq bunu təsəvvür edə bilərdi? Yox, qətiyyən yox. Yəni, tamam, həm yaxşı tərəfi fərqlidirlər, həm pis tərəfi fərqlidirlər. Əgər biz zorakılıqla o boşqabda nə varsa, birinci nə var? Da ki, dünən düyü supu yiyibsə, bugün istəmir də onu. Zorla bunu hazırlayıb verməyən mənası yoxdur, yeməyəcək. Və yaxud da dünənki düyü supunu boşqabda nə varsa yiyibsə, bugün istəmir onu o qədər yesin. Zorakılıq eləyəcək isə zoraki də cavab verir, ümumiyyətlə yemir. Uşağı biraz təbii inkişafını buraxmaq lazımdır, mütləq. Hələ körpə yaşlıları demirəm, tək ki, orta məktəbin son sinifində qabaq 11-ci sinifdən gedirdilər repetitor yanına, sonra 10-11 başladı, indi 8-dən gedirlər. Bu açan yeni yetməliyini eləyəcək. Təbii, sıxdın, heç bir limit qoymursan, bu öz istədiyi kimi olsun. Və mütləq onların psikasını təsir edir, mütləq. Baxın, hər il qabul imtihanlarından sonra intihar xəbərləri oxuyuruq. Bu il lap şox oldu. Nə üçün? Köklənib, valideyn köklüyüb hamısını daha çox, mütləq repetitor yanına gedməlisən, yaxşı oxumalısan, bu balı yığmalısan, yığa bilmir. Bir psixoloji boşluq yaranır. Bəzən yaxşı oxumayan uşaqlar daha çox həyatda uğur qazanır. Bəli, təbii. Yəni ki, əslində, bilirsiniz nə tərdir?
Bu kadar diplomlu savatsızlar var ki, bu bizim belamızdır. Yani bizde bir diploma maniye var. Diploma olsun, hem olsun, var, hem olsun. Diplom neyindir ki? Yani təhsil bərabərdir, diplom düzgün yanaşma deyil. Ya da təhsil bərabərdir, hansısa universitetə qəbul olma düzgün yanaşma deyil. Nə verir axı o bizə? Əgər bu qədər kütləvi universitetlərə axın varsa, onda bizim gərək savad dərəcəm, səviyyəmiz səddindən artıq yuxarı olsun. Sadəcə bir kampaniyaçılıq var. İndi bəzi özəl universitetlərdə, mənim işim deyil, amma deyəcəm zətin, yedə toxunuram bu məsələyə. Özəl universitetlərdə ən aşağı balı qəbul edir, valideyn pulunu versin, oxudur, bıraxır. Oxutmur, diplomu verir, bıraxır. Mənim işim ona görədir ki, həm psikasına bunlara çox zərbə vururuq, həddindən artıq. Elə intiharlar filanlar da onun bir səbəb olaraq odur. Sonra o uşaqlarda özünə inam azalır. Başqa bir işdən yapışa bilmir bu artıq. Yəni həyatda vurnuxur, özünü tapa bilmir. İkincisi də bayağı dedim, fikrini ifadə edə bilmir. Neynirəm o diplom? Əvvəl ailələrdə daha çox uşaq olurdu və bir-birinə sükür verirdi. Bağçanın, bilirsiniz, uşaq sual-cavab gətirir, başqa sahələrə toxunur. Uşaq bağçasının ən böyük faydası bilirsiniz nədir? Uşaqların kollektivə adaptasiyası. Yəni, bağça gedir, o qədər olub ki, valideyn deyir ki, yemir də uşaq, bağça gedəndə bağçada yeyir. Niyə yeyir? Çünki o ətrafdakı nə inirsə, bu da neyir? Yemək yeyir, yeyir. Yatır, bu da yatır. Mahnı oxuyur, bu da oxuyur. O, başqa oyunlar onunla məşğul olub, o da oynayır. Yəni, psixoloji inkişafının yəni, normal inkişafında uşaq kollektivinin çox böyük rolu var, həddindən artıq. Həm də anaya göstərdiyi aqressiyanı baxçadakı tərbiyəçi göstərə bilmir uşaqlar. Bir mənalı, bu da var. Bəli, tabi olurlar. Ya qorxudan, ya yanındakına baxır, ona görə filan. Bu yeməməzliyi yenə təkrar edirəm ki, iştahsızlığın səbəbləri var, tibbi səbəbləri var, onu həkim tapacaq. Amma tapmırıqsa heç nə, mən anlayıram, indiki uşaqlar davranmaq analar üçün çox çətindir. Həddindən artıq çox böyük əsəb tələb eləyir, hövsələ tələb eləyir, səbir, təmkin tələb eləyir və hər ana buna dözmür, aqressiya qaçılmaz olur. Aqressiya olanda o da uşaq da aqressiya ilə cavab verir. Ümumiyyətlə, ignor eləyir anasının istənilən irili xırdalı tələbini, istəyini və s. və ilaxır. Burada bilirsiniz, həm də bizdə məsələn, uşaqların qidalanmasında, tərbiyəsində, sağlamlığının qorunmasında hər şeyi həkim deməməlidir. Ya broşür şəklində, ya saytlarda, portalda mütləq maarifləndir, çox vacibdir həddindən artıq. O bizdə yoxdur. Baxın, məsələn, mənim üçün, dünən də baxdım kanalların birində o məsələ müzakirə olunurdu. Azərbaycan dilində siz axtarış verin. Məsələn, necə eləyim ki, uşağım yaxşı yesin, heç tapmayacaqsın. Amma türk saytlarında kifayət qədər portallar var orada. Rus dilində yüzlərlə, ingilis dilində nə qədər istəyirsiniz. Bu çox ağırlı məsələdir. Yəni, hər şey, bir Amerikan pediatr var, çox məşhur, Benjamin Spock. Onun kitabı var, Uşağa qulluq. Çox bəzən ziddiyyətli fikirlər də var orada, amma çox sadə dildə, çox bilməyəm, Azərbaycan dilində var mı kitab, yoxsa yox. Çox sadə dildə anıya başa salır ki, uşaqla necə davranmaq lazımdır. Azərbaycanca yoxsa o kitabı biz tərcümə edib, mütləq özü də ki, əhalinin əli çatan yerlərdə satışa qoymalıyıq. Yoxsa o elə bir kitabı yazmalıyıq, bu mütləqdir. Ya da ki, tərcümə eləməliyik. Biz nə özümüz yazırıq, nə tərcümə edirik, nə portal yaradırıq. Dünən deyirdilər, 1-2 port, 1-2 portal, 10 milyonluq əhali üçün 1-2 portal nə daxı? Qılıq eləyəndə, yəni internetə axtarış verəndə gərək onlarla portallar çıxsın ki, valideyn seçim eləsin, bunun hansını götürsün. Bu çox vacibdir. Ona görə çox vaxt valideynləri qınamıram. Mən də ki, adi şeyləri bilmirsə, həkim olaraq mən onu başa salmalıyam. Amma hər gün mənim yanıma gələ bilməz axı, özü də gərək nəsə axtarsın, tapsın. Bax, ana dilimizdə, milli dildə
Bu məsələ çox problemlidir, həddindən artıq məncə buna çox ciddi fikir verməliyik. Hazırda valideynlərin ən çox qorxudan məsələlərdən biri də odur ki, birdən uşağım autizm olar, bilmərəm, gec olaraq aşkarlanar bu. Yəni, hər dəqiqə uşağı diqqətdə saxlamağa çalışırlar. Autizmin əlamətləri nələrdir? Həqiqətən deyildiyi kimi artım varmı autist uşaqların sayında? Ümumiyyətlə, bu məsələnin nə dərdini? Autizm son illər məişətimizə daxil olub, həm də tibb elminə daxil olub. Özü çox kəskin artım var, təkcə bizdə yox. Bizdə inanmamın düzgün rəsmi statistikası gedər, çünki uşağın davranışında, nitqində pozulma olanda valideyn başqa bir valideyndən kimi eşidirsə, onun yanına gedir. Mənə gəlir ki, bu düzgün deyil, çünki o uşaqların rəsmi uçota aparılmalıdır. Bu mütləqdir. Ki biz dinamikaya baxaq. Amma Avropada aparılır və oxuyursan görürsən ki artır, çox artır həddindən artır. 2 yaş yarım, 3 yaşından sonra bilinir autizm. Məsələn, valideynlər deyir ki 2 yaşında hətta bəzi sözləri deyirdi, sonra heç onu da demir. Davranışı çox qəribə olur. Özünə qapanır. Ki, monoton sözdə eyni sözü təkrar-təkrar deyir, ancaq eyni oyuncaqla oynayır, ətrafla ünsiyyətə girmir, həm yeməyində, yuxusunda, davranışında qeyradilik görür valideyn, mütləq həkimə müraciət olunmalıdır və birinci növbədə pediatr. Pediatr, nevroloq, psixoloq. Üçü bir yerdə verdikt çıxardacaq ki, bu uşaqda autizm var yoxsa yox və kimin, kimə yönləndirmək lazımdır. O uşaqlara logoped da baxmalıdır, defektolog da baxmalıdır, yəni kimdə hansı problem varsa, psixoloq da baxmalıdır, psixiatr da baxmalıdır, hətta nevroloq da baxmalıdır. Amma bizdə bu məsələ çox arzu olunan şəkildə deyil. Baxın, hər tində bir psixoloji mərkəz var. Hər tində bu qədər psixoloq harada hazırlanır, bu qədər psixiatr, logoped harada hazırlanır, hansı universitetdə hazırlanır, haradasa gedirlər, tək ki, bu mənim çox yaralı yerimdir, haradasa trening keçirlər, ya kurs keçirlər filan, gəlir olur psixoloq. Tək ki, uşaqla heç cür işləmə, davranma vərdişi olmayan gənc insanlar, başlayır uşaqların sağlamlığına müdaxilə qəbul olunmazdır. Əslində, autizmin səbəbləri barədə demək olar ki, hər gün bir təzə məlumat eşidirik. Bir vaxtlar peyvəndlərin üstündə dayanmışdılar. Ağla batan deyil, çünki yaxşı bizdə tutaq ki, əhalinin dediyini qəbul eləsə ki, vaksinlər keyfiyyətsizdir, Avropada keyfiyyətsiz deyil axı. Bu bir. Və ikinci əks argumentim, o qədər peyvənd almayan autist uşaqlar var ki, yəni bu bir fikir olaraq valideyn bilirsiniz deyib pis örnə yoluxucu olur. Nə ziyan, haqdan nə haqdan, ziyanlı deyilən kimi kütləvi qəbul edirlər onu ki, peyvənd ziyanlıdır. Düzgün fikirdir, yadıma gəlir 2 il əvvəl, bəlkəm də biraz qabaq, Londonda çox səsküylü bir məhkəmə hadisəsi olmuşdu, valideynlər bir də mən bir neçə həkim yığışmışdılar ki, peyvənddən autizm olub filan, qəbul eləmədi məhkəmə. Daha doğrusu o iddia baxdı, amma təsdiq eləmədi. Olmur belə. Yəni, məsələn, bizdə peyvəndin, vaksinin keyfiyyətini valideynlər səbəb kimi göstərirlər, amma Rusiyanın özü vaksin istehsal eləyir və ruslar bizdən 5 betər. Əleyhinədir vaksinin. Hamısı sosial şəbəkələrin, internetin günahıdır. Məsələn, Türkiyədəki həmkarlar, həkimlər onlara indi böyük yaşıblər artıq, qəribə gəlirdi ki, post-sovet məkanından Türkiyə gələnlər peyvənd niyə vurdurmurlar? Sonra Amerikada bu qış, bu donuz qripi ki yayıldı, Amerikada da vardı, məktəbə davamiyyətini qadağan elədilər Amerikada. Və kim peyvəndin əleyhinə gedirdisə, cərimə yazırdılar. Yəni, demək, indi son vaxtlar deyirlər ki, bu son ayların
irsiyat, irsi faktör aktarırlar autizmin sebebinde, kökünde. Ama ne oldu öyle? Bütün dünyada irsi pozulmur gitti. Bir menal diyebilirim mi peki? Ben hiçbir halde autizmin sebebi olmadım. Bilirsiniz, yok de onun elime esası. Bir iş var. Sübutlu tebabet deyilen bir şey var. Bütün dünyanın hekimleri o sübutlu tebabetin verdiği talimatlarla işleyir. Bir axı bütün elmlər kimi tibbin də bir metodologiyası var da. Bir rəhbər təlimatlar var. Dünya Səhiyyə Təşkilatı var. Peyvəndlə bağlı kifayət qədər təlimatları var onun. Yoxdur autizmlə bağlılığı. Amma mən bir praktik həkim olaraq bunu görməmişəmsə, yenə təkrar edirəm, nə qədər peyvəndsiz uşaqlarda autistik spektr görürəm mən. Onda bunun səbəbi nədir? Və mənə elə gəlir ki, məntiqlə oturub fikirləşirsən ki, məsələn, 30 il bundan qabaq niyə yox idi bu qədər davranış bozunluğu? Nə üçün yox? Onda da peyvənd vardı, hər şey vardı. Niyə yox idi? Onda da gene həmin vaksinlər ruslar istehsal edirdi. Bütün ölkə, SSR adında ölkə o vaksinlərdən istifadə edirdi. Bəlkə də müasir texnologiyalarla... Onda onu bilirsiniz. Əslində, başqa bir mövzu çıxır artıq ortaya. Texnologiya indiki, baxırsan ki, insan sağlamlığına ziyandır. Və baxın, adi silofan torbalar ziyandır. Məsələn, qonşu Gürcüstanda artıq onun istehsalı da, istehlakı da qadağan olunur, keçirlər kağız torbaya. Ya plastik qablar ziyanlıdır, tərkibində kifayət qədər insan orqanizmi üçün zərərli maddələr var. O içkilərdəki plastik qablarda saxlayırlar və indi təbabət elmi dayanmadan yazır o barədə ki, o isti havanın günəşin altında qalanda plastik butulkadakı zərərli maddələr keçir mayeyə, tərkibində nə varsa istifadəsi yararsızdır. Amma Bakıda siz baxın, yay aylarında hamısı küçədədir. Yəni, bu texnologiya artıq belə qərara gəlirlər ki, insan orqanizmində yəni, bir məsələni deyim. Antibiotikların kontrolsuz qəbulu, nəzarətsiz qəbulu sonra həmin orqanizmdə fərqi yoxdur, uşaq ya böyük. Gələcəkdə həmin antibiotika davamlılıq yaradır, yəni kömək olmayacaq. Aqrar sektorda broiler toyuqlarının yetişməsində antibiotikdən istifadə edirlər. Kök görsənir, yəni görünüşü vizual. Yaxşı olur, ama tərkibində antibiyotik var. Baxın, bəli, biz onu qəbul edirik, artıq o ətlə bir yerdə antibiyotik da qəbul elədik. Və bir aydan sonra mən angina olsam və həmin bədənimdəki antibiyotiki qəbul eləsən, kömək eləməyəcək. Çünki artıq davamlılıq yaranır, həssas döyür, davamlılıq yaranır. Bax, təbabət belə külli miqdarda pul fırlanan sektorlara təsir eləyə bilmir. Ona görə dünya bu saat super antibiotik axtarışındadır. Ki insanlar ölür. Antibiyotiklər indiki. Bir zamanda adi pensiyonlar. Kömək eləmir və ölüm halları şoxalır. O super antibiyotika üçün də külli miqdarda vəsait lazımdır. Maliyyə vəsaiti lazımdır. Hələ ki, dünya ölkələri birləşib onu eləyə bilmirlər. Çox sağ olun, doktor. Qəbul etdiniz, suallarımızı cavablandırdınız. Faydalı söhbət oldu. Sağ olun, hörmətli izləyicilər. Növbəti efirlərdə görüşənədək.